Hə, uşaqlar, başlayaq dərsimizə. Deməli, biz axırıncı keçdiyimiz bölüm nə bölümüydü? Əsmər, İstilik mühərriki. Əsmər, başda izaha. Neçə dənə sizin paraqraf var? Amma səsi yavaşıt, sürətlə danışın. Və dərslərin ardıcıllığıdır birinci. Birinci dərs istilik mühərriki. İstilik mühərrikinin faydalı iş əmsalı. Birinci dərsimiz faydalı iş əmsalı. Niyə birinci faydalı iş əmsalı? Sən de görüm İsmail. Sonra Əsmər deyəcək. Faydalı iş əmsalı nə demək? Mən nə? Faydalı iş əmsalı dərsini niyə birinci dərs qalıblar? Onu mənə izah. Nə səbəbi nədir? Ha? De görüm. Ya deyiləm bilirəm, ya deyiləm bilmirəm də. Bunu bilmirəm. Sən nə deyə bilərsən, Əsmər? Nə deməkdir faydalı? Yaxşı. Mən Qoy bizə dəqiq. İsmail, sən mənə izah ver görüm faydalı iş əmsalı nə deməkdir? Mən faydalı iş əmsalı deməkdir ki, yəni bir işin çoxsu faydalı işə gedir. Məsələn, çay qaynadırıq, o qaz ona verdiyi istiliyi yarısı çaynikə gedir, məsələn, yarısı da havaya gedir. Ay, sağ ol. Yəni bu işin hansı hissəsi faydalı olur? Başa düşdün mü? Kobud formada soruşuram. Yəni əsas önəmli birinci sizin də onu dərk eləməyinizdir. Faydalı iş əmsalı. Başa düşürsünüz? Məsələn, oturursunuz, mənlə bir dərsdə 2 saat, 1 saat vaxt sərf edirsiniz. Siz onun bu saatın faydasını bilməlisiniz ki, bu sizə neçə faiz fayda verdi. Fikrim məndə mi oldu mu, müəllim durdu, getdi mi, nəsə bir hadisən baş verdi. Bu saatın faydalı işi nə qədərdir, siz onu bilməlisiniz. İndi siz mənə deyin görüm. Bax, bu bunun deməyidir. Əsmər, indi sən, İsmail, bax, sənin problemin odur ki, bala, sən başa düşürsən, amma onu ifadə eləməkdə çətinlik çəkirsən. Başa düşdün mü? Ay, sənin problemin odur. Sifətin görsənsin, burnun nədir, normal oturun. Telefonun altı 2 şumatlıq altlıqda ona qoyun, üstündə rahat otursun. Telefonu aşağı qoyun. İndi gələk keçək dərslərə. Birinci iş nədir? Əsmər, sən mənə başlarsan. İstilik mühərrikinin faydalı iş əmsalı. İstilik mühərriki odur ki, yanacağın daxili enerjisini mexaniki enerjiyə çevirən qurğudur. Orada düsturlar var idi. Düstur oydu ki, faydalı iş bərabər girmə. Dərsin özünü izah edəcəksən. Dərsin özünü izah edəcəksən. İstilik mühərriki iç hissədən var. Hələ dərsə girmirik. Bax, burada bax, uşaqlar. Dərslərin başlarına baxın. Bütün başlara baxın. 4, 1, 2, 3, 4, 5. Hamısına baxın. Başlıqları oxu. Nətər mənim dediyim? Dərsin başlıqlarını oxu. İstilik mühərrikinin faydalı iş əmsalı. Sonra bunları mı desəm? Deyə. Buxar turbini, daxili yanma mühərrikləri, reaktiv mühərrik, istilik mühərrikləri və ətraf mühitin mühafizəsi. Ay, sağ ol. De görüm. Deməli, burada gəldi istilik mühərriki. İstilik mühərrikinin faydalı iş əmsalı. İstilik mühərrikinin faydalı iş əmsalı. Buxar turbini, daxili yanma mühərriki, reaktiv mühərrik, istilik mühərriki və ətraf mühərrikinin mühafizəsi. Bunların hamısında istilikdən danışdı. Başa düşdün mü fikrimi? O istilik yaranır, o istiliğin hesabına mexaniki iş görülür, hamısında da. O mexaniki işin de hesabında hansı da iş görülür. Deməli, gedişat burada. Hər üçündə istilikdən danışılır. Buxarda da istilik yarandı, daxili yanma mühərrikində də istilik yarandı. İstilik mühərrikində də hamısı yüksək istilik yaranır. Bax, bunun hamısının ümumi məğzi budur. Sonra başla.
Sonra işçi cisim 3 hissədən ibarətdir. Qızdırıcı, işçi Birinci dərs, cisim, birinci dərsin adı nə idi? istilik mühərriki, istilik mühərrikinin faydalı iş əmsalı. Ay sağ ol. Deməli bizdə əsas məsələ faydalı işin çoxalınmaqdır, ihtiyac getməkdir. Bunun üçün bu istilik mühərrikində faydalı işin özünün nədən ibarət olmağı haqqında danışırıq. Burada nə elədik? Ümumi dərsdə nədən danışıldı? Kitabın özündən başlayın, çünki özündən oxuyacaqsınız. İstilik mühərrikindən, onun hissələrindən, sonra istilik mühərrikinin İstilik faydalı mühərrikini iş neçə yerə böldün? 3 yerə böldü. Ay sağ ol. 3 yerə böldük. Sonra Onlar qızdırıcı, işçi cisim, atmosfer, yəni soyuducu. birinci Qızdırıcı. qızdırıcı. Yəni birinci istilik alındı. Qızdırıcı. İkinci nədir? İşçi cisim. İşçi cisim. Kitaba baxa-baxa deyirsən. Qızdırıcı nə deməkdir? Mənə kitabla bax. Hələ mən bu dəqiqə dərs danışmırsınız ki, lazım olanda danışacaqsınız. Danış görüm. Qızdırıcı nədir? Qızdırıcı nədir? İstilik mənbəyidir. O yanacağın yanmasından alınır. Ay sağ ol. Deməli istiliyin mənbəyidir. O yanacağın yanmasından alına bilər. Yanacaq yaranır, orada bir istilik yaranır. Buna deyirlər qızdırıcı. Sonraki nədir? İkinci. İşçi cisim. İşçi cisim nədir? Buxar və yanacağın yanmasından buxar və yanacağın yanma məhsullarıdır. Hə. Buxar və yanacağın yanma məhsullarıdır. İstilik mənbəyidir. Yanacağın yanmasından alına bilər. İstiliyin mənbəyidir. Bir də buxar və yanacağın yanma məhsullarıdır. İstiliyin mənbəyidir. Hə, qızdırıcı istilik nə alınır? İkinci də ki, işçi cisim məhsuldur. Yanan məhsullardır. İşçi cisim. Sonra nədir? Soyuducu, yəni ətraf mühit. Ətraf. Deməli, birinci nə oldu? Qızdırıcı, istilik mənbəyi. İkinci nədir? Məhsul. Üçüncü də ki, soyuducu, atmosfer. Deməli, bu nədən danışır bu üç dənəsi? İstilik mühərrikinin tərkib hissəsidir. İstilik mühərrikinin tərkib hissəsi oldu. Sonra nə dedi? Sonrakılar nə dedi? Sonra buradayım. G1'in nə olduğunu dedi, G2'nin nə olduğunu, Q1'in nə olduğunu dedi, Q2'nin nə olduğunu dedi. Bir də A faydalı iş əmsalı nəyə bərabərdir? A faydalı iş əmsalı nəyə bərabərdir? Deməli, bizdə ümumi dərsə tərif verir. Başdır, istilik mühərriki. Deməli, bütün hamısının adı istilik mühərriki. Tək biri yox. Hamısının adı oldu istilik mühərriki. İstilik mühərriklərindən deməli, bax, təsəvvür elə ki, burada buxar turbində istilik mühərrik oldu. Daxili yanma mühərrikidir, reaktivdə. Hər üçü istilik mühərrik oldu. Deməli, həm reaktivdən danışdı. Həm buxardan danışdı. Buxardan. Dərslərin özünə baxanda bir dəqiqə deyəcək. Burada yanacağın ümumidir. Deməli, buxar turbinindən danışdı. Bir. İkinci. Buxar turbinindən sonra daxili yanma mühərrik. Bax, birincidə məhsul su oldu. Sudan yaranan istilik yarandı. İkincidə benzin. Dizel oldu. Üçüncüdə nə? Üçüncüdə nə idi bə? Axırıncıda, reaktivdə. Reaktiv hərəkət edir. Bax, reaktivə bax. Reaktivdə orada məhsul nə idi? Məhsullar yanacaq və oksidləşdirici maddə. Burada nədən istifadə edir? Kerasindir mi gör axırdakı? Bəli, kerosin. Ay sağ ol. Bax, uşaqlar. Bax, dərsi görürsən sıxım qurur. Dərsi sıxım quranda artıq sən müəllim kimi dərsi dərk edirsən. Tələbə kimi yox, sıradan adam kimi yox. Deməli, birincidə hamısı ümumi istilik mühərrikidir. Ümumi istilik mühərrikidir. İstilik mühərrikinin növlərini keçdik. 3 dənə buxar turbini. İkinci nə idi? İkinci, orisinin adını deyil. Reaktiv üçüncüdür. Üçüncü də benzindən dizellə olan adını nə dedik? Reaktiv mühərrik. Yox, daxili yanma. Daxili yanma mühərrik.
Uşaqlar, ümumi dərsin sizə izahını verəcəm buradan. Əsas biz yəni bu bölümü dərs olaraq necə dərk eləməliyik, necə başa düşməliyik, ona sizə izahını verəcəm. Deməli, buradan gəldi, nə götürdük? Birinci, biz bilməliyik ki, istilik mühərriki nədir? İstilik mühərrikinin tərifində nə dedi? Mənə deyin görüm. Yanacağın daxili enerjisini mexaniki enerjiyə çevirən qurğudur. İsmail, kitaba bax, desən də. Görüm nə demək? Məndən Səhifə 91 aç. Bax, bu xarakterinizi bir dəfəlik vərdiş edin. Yoldaşınız bir dərs danışanda hansı səviyyədən danışdığına baxın. mənim cismin daxili enerjisini mexaniki işə çevirir. Ha? Cismin daxili enerjisini mexaniki işə çevirir. Aç. Niyə qolunu qanadıyır? Ay İsmail cümləni, ha? Normal oxu da, mən səndən dərs soruşmuram ki. Oxu deyirəm ki 91-də. Mən başqa nə deyim ondan əlavə? Oxu görüm orada istilik mühərriki nədir? Mühərrikidir. İstilik mühərriki 3 hissədən ibarətdir. Hay qardaş, özünə tərif ver. Məsələn, İstilik mühərriki nədir? Sual verdim. 91-in lap başında qara hərflərlə yazdım. daxili enerjisi mexaniki enerjiyə çevirən qurğudur. Ay, mən sənə sual verdim ki, mühərrik nədir? Sən o mühərrikin özünə sual vermirsən ki, bulan iş prinsipini yerinə yetirən qurğu. İstilik mühərriki. Burada da deyirsən ki, yanacağın daxili enerjisini mexaniki enerjiyə çevirən qurğudur. Yanacağın daxili enerjisinə götürdük. Suyun buxarını götürdük, benzini götürdük, dizeli götürdük, axırda da kerosini götürdük. 3 dənə bax, görürsən mi? Bunları götürdük, bunlardan yanma prosesində onun daxili enerjisində əsas nədir? Kinetik enerjisi. Kinetik enerjisi hərəkət söhbəti gedirdi orada. O vurdu, çevirdi. Nəyə? Mexanik enerji iş görüldü. Yəni pərlər, vallar, nə bilim nələr orada başladı hərəkət etmək. Onlar hərəkət edəndə mexanizm, o qurğu, mühərrik başladı iş görməyə, irəli getməyə, bir iş görməyə. Uşaqlar, bunu başa düşdünüzmü? Ha? Ben başa düşdüm. Bunu da böldük 3 yerə. Böldük birinci buxar, ikinci daxili yanma, üçüncü nə idi? Axırda Atmosfer. yox, o yox. Yox, mən yanacaqlardan danışıram, mənbələrdən danışıram. Evet. Axırıncı nə idi? Reaktiv enerji. Reaktiv qurğudur. Nə idi? Bax. Şey, Daxili yanma mühərriki, bir də reaktiv mühərrik. 3 dənə mühərrik yazılır. Biri buxar turbini, kerosin. böyle daxili yanma mühərriki, axırıncı da oldu reaktiv mühərrik. Bax, bu dərsin uşaqlar. Dərsi öyrənəndən sonra hər hansı tələbə bu bölümü analiz edib düzgün yerinə qoya bilmirsə, deməli tələbə heç nə öyrənmir. O şagirdin öyrəndiyi, Allah rəhmət eləsin, İskəndər müəllim kimi, mənfi bir. Bax, o kimi. İndi gəlirik biz nədən danışırıq? Bunları keçməmişdən əvvəl faydalı işi öyrənirik ki, faydalı iş nə deməkdir? Faydalı iş əmsəli nə deməkdir? Bütün istilik mühərriklərinin iş prinsipində ümumi qanunlar var. Fikir verdiniz? Hamısını onlara keçməmişdən qabaq bizə başa salmağa çalışır ki, bizim əsas işimiz nədir ki, buradan alacağımız faydalı, ən maksimum faydalı işi görməkdir. Biz onu almalıyıq ki, yəni bu boyda vəsait edirik, xərc çəkirik. Biz buradan bir faydalı işi çox alaq. Faydalı iş əmsalımız yüksək olsun. Buradan danışdı. Bunun üçün də indi gəldi faydalı işlə bağlı olan dərsliyə. Dərsliyə baxan kimi ümumi hamısının haqqında yazdı ki, deməli ki, burada istilik mühərrikləri 3 hissədən ibarətdir. Bunun haqqında yazdı. 3 hissədən ibarət olanda göstərdi. Qızdırıcı, işçi cisim, sonra da nə? Üçüncü də ki, soyuducu. Qızdırıcı oldu istiliyin mənbəyi, sonra işçi cisim oldu məhsul, işçi cisim, yanacağın yanma məhsullarıdır. Soyuducu da oldu atmosfer. Fasiləsiz işləməsini təmin edir. Yəni o soğuqluq yaradır orada, fasiləsiz işləməni təmin edir. Sonra biz bu birinci yazdığımız nədən uşaqlar? Bax, bu birinci deyilən, uşaqlar, birinci deyilən, birinci abzas.
O hissələrindən ibarət. Mühərrikin hissələridir. Bax, mənə beləcə də cavab verəcəksiniz, sualı da verəcəm. Mühərrikin hissələridir. Başa düşdünüzmü? Mühərrikin hissələridir. Bəli. Sonra deyir ki, bu hissələr mühərrikin fasiləsiz işləməyini təmin edir. Bu üç hissə işləməsini təmin edir. Bunu bildik. Sonra deyir ki, bizə nələr göstərdi? Mühərrikin işləmə prinsipi işçi cismin qızdırıcıda müəyyən kübür istilik miqdarı alır. Artıq işin gedişatını danışır uşaqlar. Fikir verirsiniz? İşin gedişatını danışır. Bizə işin mexanizmini göstərdi ki, iş nədən ibarətdir? İndi birincidə uşaqlar, bax, xahiş edirəm, dərsi həmişə danışanda, böləndə sxemi qurun. Birinci biz danışmalıyıq ki, bu üç hissədən ibarət. Nədən ibarət olduğunu yazdıq. Ümumi mən sizə dərsin bölümün haqqında izahatını verdim. Ondan əlavə də gəlirik, biz danışırıq nəyi? Bunun artıq mühərrikin işləmək üçün qızdırıcı müəyyən istilik. Gedişat, işin gedişatı. İşin gedişatını danışırıq. Hissələrini danışdıq, gedişatı danışırıq. Birinci, kübir. İsmail, bax gör orada kübir nədir? Əsməl, aç ilə, şeyi aç ilə, ekran aç. Orada kübür nədir? Bax, kitaba bax. Ha? Qızdırıcı. Ay belə, mən cümləni bütövdüm. Mən sənə deyirəm, kübür nədir? Sən də deyirəm, kübür falan şeydir. Adını düzgün deyirəm. Qızdırıcı. Deyim mən. Soyucudur. Ay belə, 91'i aç. 91'i qoy özü desin. Ay Əsmər, sən bilirsən. 91'dən bir nədir? Bütöv de cümləni. Nəyi? Kübür mən qızdırıcıdır. Q2 də soyuducu. Faydalı iş və kübür çıxsın Q2. Onu deyirsiniz? Yox, deyirəm ki, kübür nədir? Orada kübür yazıqdır. İzah elə də mənə. Birinci görək nədir? Bir, mühərrikin işləmə prosesində işçinin qızdırıcıdan müəyyən kübür istilik miqdarı alır. Deyirəm, Qadir yenə 3 söz 10 dəfə deyirsən. Bu deyirəm, kübür nədir? Bir axtar orada gör kübür nədir? Bir o yoxdur da, mən burada səndən dərs soruşmuram ki. O bir yazılan cümləni mənə izah ver. Mühərrikin işləmə prosesində işçi cismin qızdırıcıdan müəyyən kübür istilik miqdarı alır. Yaxşı, şimdi sən mənə deyirsən qızdırıcıdır. Qızdırıcı nədir? İstilik miqdarı nədir? Başlasan mənə. İkisinin izahını bax, deyirsən qızdırıcıdır. Təkid elədin, 3 dəfə dedin qızdırıcıdır. İndi mənə qızdırıcı ilə, qızdırıcı sözündən, istilik miqdarının, yaxşı, şimdi mən sənə izah verim də, dədə baba qaydasına. Oturursan peçin qırağında bir kənddə, ürəyin istəyən bir ceyran peçinin dalında oturursan. Biri var, ceyran peçinin özüdür, içində də odun yanır, nə bilim, qaz yanır. Biri də var ki, onun sənə verdiyi istilikdir. Başa düşdüm qardaş, bunlar başqa məqamlardır, bunlar başqa anlayışlardır, başqa terminlər. Başa düşdüm, Aytman. Və sən mənə deyəndə, bugün mən sizdən heç nə soruşmuram. Sadəcə sizə bir söz izah istəyəndə, baxın kitaba, o kitabdan baxın. Onlar xahiş edirəm, xəstəlikdən hələ tam qutarmamışam. Sizə danışanda da gücəlirəm ki, danışım. Bu da boğaz tellərimin anasını ağlarım. Kübürün mənə izahını ver. İsmail, nə oldu? İstilik miqdarı. İstiliyin miqdarı, alınan istiliyin miqdarı. Qızdırıcı nədir be? Bax oraya. Qızdırıcı. İşçi. İstilik məhsuludur. İstilik mənbəyidir. İstilik mənbəyi. Qızdırıcı. Bizim üçün kübür oldu istilik miqdarı. Sən indi keç, Əsmər, ikincini sən izah elə. İkinci bəhsini deyil. Ay,
Deyək, qızdırıcıdan alınan istiliyin bir hissəsi işçi cismin genişlənərək mexaniki iş görməsinə və mühərrikin hərəkət edə bilən hissələrinə hərəkət gətirilməsinə sərf olunur. Yəni, mən qızdırıcıdan gələn istilik miqdarı burada bəzi mühərrikin hərəkət Buradan edə danış, bilən təsirdən danış. Bax, təsəvvür elə ki, orada bir Porsche var. Mən onunla danış görüm o şəkildə, ikinci sən dediyin o prosesdə nə gedir o şəkildə? Aynen bu G1 çıxılsın G2, Q1 çıxılsın Q2'ye yəni o qola aiddir o A hərfi. O fırladıqca içərisindəki hava sıxılır, onu geri itələyir. Bu zaman bu Ayətmən, ikinci bölümü mənə hissə izah elə git. Elə oranı oxu, başqa bir iş demə. Orada yazılan cümləni mənə izah et. Çünki sən o kitabı oxuyursan, məndən sonra başqa şey oxumursan ki. qızdırıcıdan alınan istiliyin bir hissəsi işçi cismin genişlənərək mexaniki iş görməsinə. Yəni qızdırıcıdan deyirəm, alınan istilik miqdarı işçi cismin bir hissəsinə mexaniki. Burada nə genişlənir? Bax, burada bir qara bir Porsche var. Orada istilik alınanda, bax burada Porsche, qulaq. Uşaqlar. Burada su buxarına, su buxarına baxın 94'də. Baxdınız mı suyun buxarına? O su buxarı yüksək təzyiqlə getdi pərə vurdu. Bundan sonra baxın 98'ə. Baxdınız mı 98'ə? Oradakı bu nədir buradakiler? Val var 2. İkinin adına bax gör nədir? Val deyil. İkinin adı gör orada nədir? Porsche. Sindirdəki Porsche. Sindirdəki Porsche. Gördünüz mü? Sonra get ofisinə getsən, bunda da həmən o prosesli reaktiv hərəkətdə də. Söhbət burada gördünüz mü? Bax o Porsche'lərə fikir verdiniz. En yaxşısı bu daxili yanma mühərriklərində. Porsche'nin hərəkətinə fikir verirsiniz uşaqlar. Ha? Bax, birizdəki vəziyyətə baxın. Porsche'nin üçündəki vəziyyətinə baxın. Bax, gəldi üçüyə fikir verdiniz mi? Vurdu, attı. Vurdu, qalağa attı. Başa düşdünüz? Bu o deməkdir ki, qızdırıcıdan alınan istiliyin bir hissəsi işçi cismin genişlənərək mexaniki iş gördü. Bax, qulaq asın. Porsche'nin qabağa bu gəldi, gördünüz mü uşaqlar? Ha? Porsche 98'də. 98'də ovalı hərəkət edir. Verdiniz uşaqlar. Ha? Val qalxdı yuxarı, gəldi bir tam dövr elədi. Getdi. Val qalxdı yuxarı, düşdü aşağı. Yəni orada bir dənə mexaniki iş görüldü. Deyir ki, qızdırıcıdan alınan istiliyin bir hissəsi işçi cismin genişlənərək mexaniki iş, A işini və mühərrikin hərəkət edə bilən hissəsinin Porsche'nin turbinin valının hərəkətə gətirilməsi. Fikir verdiniz? Fikrin buranda olsun, başqa yerə baxın. Bax, hanım ikinci hissə ondan ibarət. Porsche'ni hərəkətə gətirir. Deməli, birinci, bu söhbət ki, bu 1, 2, 3 nədir uşaqlar? 1, 2, 3 biz nə izah edirik? Karbiyyatın daxili mühərrikini. Aybəla, mən 91'dən danışırım, ümumi danışırım. Fadəli Şəmsəli oxuyurum. Ayrı etmək üçün bu herifdə. Qardaş, bax, qulaq asdı. Biz gəldik, bütün istilik mühərriklərin iş prinsipində ümumi qanuna uyğunluqlar var. Bunun üçün birinci abzas nəyə danışır? Və birinci abzasın izahını verir. Yazım içində istilik mühərrikinin 3 hissəsidir. Elə mi? Bəli. 3 qaydada dedik, içində bax, bu bular. Hamısını. Burada nədən danışdı ikincidən? İşin gedişatı. Bəli. Başa düşdünüz mü uşaqlar? Bunu yazın. Karandaşla yazın. Yanına yazın. Mən yaddaş sisteminizi koyuram. Çətinlik qalır. Karandaş var mı yanınızda? Ruska yox, karandaş. Dərsin skeletini bilməlisiniz. Dərsin skeletini bilmədikcə sizə heç nə artıq o dərs öyrənmənin zaman ayırmağın mənası yox. Dərsin skeletini bilməlisiniz.
Bu həmin iki dənə qanuna uyğunluq. Dərs öyrənmə prinsipidir. Bir də ritorika. Həm öyrənmə, həm də danışıq qabiliyyətinə aid. Yazsın mı uşaqlar? Bəli. Aha. Deməli, biz birinci abzasda nə öyrəndik? Bütün istilik mühərrikinin iş prinsipdə ümumi qanuna uyğunluq var. Yox, bu heç. Birinci başda yazdı. Bax, nədən ibarət olduğunu. Bura üçün danışıram. Buradakı dərs üçün. Birinci dərsimiz, buradakı dərsimiz şeydir. Birinci nədən hissələrini öyrəndik. İkinci öyrəndik işin gedişatını. İşin gedişatında birincidə öyrəndik ki, kübür nədir? İstiliyin miqdarıdır, qızdırıcıdakı müəyyən istilik. İkincidəki o mexaniki iş görməkdən danışır. Mexaniki iş görür, onun haqqında danışır. Üçüncü nə danışır dərsmir? Mən oxu, İsmail, ondan sonra sən verəcəksən. Sən yazdın mı yanlarına, abzaksların yanına? Bəli. Tamam, indi sən danış etmə. Üçüncüyü danış. İşçi cismin genişlənmə prosesi çox qısa müddətli olur. O hər dəfə genişləndikdən sonra yenidən başlanğıc vəziyyətinə qaytarılmalıdır. İşçi cismin sıxmalı və proses təkrarlanmalıdır. İşçi cismi sıxmaq üçün ondan soyuducuya müəyyən Q2 istilik miqdarı verilir. Yəni deyək həmən. İşçi cisim genişlənməsi qısa müddətli olur. Bu isə təkrarlanmalıdır. Qısa müddətli nə deməkdir? Qısa müddətli izah ver. Nə deməkdir orada? Bax, keçən dəfə başa salmışam. Çünki məndən sonra... Tez gəlir, tez də arxaya vurur özünü. Risk deyil qaydı. Tamam, get. Sonra deyək ki, işçi cismə sıxmaq prosesi təkrarlanmalıdır. İşçi cismi sıxmaq üçün ondan soyuducuya müəyyən Q2 istilik miqdarı verilir. Bu da Q2. Q2 də həmişə Q1-dən kiçik olmalıdır. Qısa müddətli olur və hər dəfə də genişləndikdən sonra yenidən başlanğıc vəziyyətinə qayıtmalıdır. Portion genişlənməlidir. Sonra da soyub əvvəlki vəziyyətinə getməlidir. Bunda Q2 var. Q2 Q1-dən kiçik olmalıdır. Deməli, istilik mühərriklərində yanacağın daxili enerjisi yalnız Q1 çıxaq Q2 hissəsi işçi cismi gördüyü faydalı iş əmsalına bərabərdir. Böyük olan bu istilik miqdarından kiçik istilik miqdarına çıxırıq. Bu da nəyi verir bizə? Faydalı iş əmsalını verir. Beləliklə, istilik mühərrikinin işçi, bu deməli nədir uşaqlar? AF nədir? Bax, sizə deyəcəm orada. Mənə AF nə? AF faydalıdır. Faydalı iş əmsalıdır. Sonra başlayaq. Deyəcəm axırda. Suallarda yazacam, özünüz axtarasınız. Nə sizdə nə istədik. Deməli, AF-i bildik. Bu söhbət burada nədən getdi? Bu. Nədir AF? Adını mənə dəqiq deyil. Uşaqlar, qoyun, mən istəkin gətirəcəm. Su içməsəm dərs. Baxın, ona AF-i. Vaxtını çıxartma. Deyə bilərsiniz, deyin görün mənə AF nədir? Amma dəqiq adını deyin, ha. Uşaqlar, AF nə oldu? Q1-dən Q2 çıxdıqda A faydalı işə bərabər olur. Bu da Q1 nə idi? Qızdırıcıdan alınan istilik miqdarı çıxılsın. İşçi cismi sıxmaq üçün soyuducuya verilən istilik miqdarı. Bunu bildik. Deməli, AF-in özünün adına nə dedilər?
İşsiz cismin gördüyü faydalı iş. Ay, tamam. Deməli bu oldu AE. İşçi cismin gördüğü faydalı. Karandaşla altına xətt çəkim onu. İşçi cismin gördüğü faydalı iş əmsalı. Yazdınız? Bəli. Sonrakini oxuyuq ya gedərsiniz. sonra Beləliklə, belə- istilik mühərrikində. Ha? Beləliklə, ixtiyari istilik mühərrikinin işi təkrarlanan tiklərdən Yunanca kiklos, dairə, qapalı proses deməkdir. Aha. Tiklərdən ibarətdir. Prosesi sxematik olaraq təsvirdəki kimi görmək olar. Aha, şəkilə baxdınız. Aha. İxtiyari istilik mühərrikinin mühüm Dayan. xarakterikası olan Beləliklə, ixtiyari istilik mühərrikinin işçi təkrarlanan disklərdən Yunanca kiklos, dairə, qapalı Dairə. proses ibarətdir. Proses sxematik olaraq təsvirləşdir. Deməli, burada söhbət hamısı, bu prosesin hamısı daxili bir mühərrikdə gedir. Ha, içəridə bir mühərrik var, kənarda bir yoxdur. Bunun içindəki göstərilir. Burada göstərilir. Tamam. Daxili demək. Sonra daxili yoxsa dairə. Dairə, qapalı proses. Sonra nə keçdi bir tərəfdə? Sonra nə var? İxtiyari istilik mühərrikinin mühüm xarakteristikası onun faydalı iş əmsalıdır. Deməli, Fiyah yəni. onun faydalı iş əmsalıdır. Əsas xarakteristikası. Məsələ, maşın alanda deyirsən ki, at gücü bu qədərdir. Yəni, bunun gücü nə qədərdir? Nə faydalı? O bizdə biz biraz loru dildə deyirik. Neçə at gücüdür. Amma burada, məsələn, faydalı iş əmsalı deyəndə nə qədər? Gördüyü bu, sənin o yanacağın neçə faizindən, yəni nə qədər benzinə ekonomi edir, bu benzindən nə qədər uzaq məsafəyə gedir. Bir deyir, bakı vurdum, doldurdum, getdim Krasnomosta, heç benzin yarı yolda məcbur qaldım, bir də doldurdum. Yəni ki, havaya getdi də. Yəni, faydalı iş əmsalı aşağıdır. Başa düşdünüzmü? Ona görə maşını həmişə faydalı iş əmsalını, mühərrikin faydalı iş əmsalını ölçürlər. Sonra, de görək nədir? Faydalı iş əmsalı fiyə qızdırıcının verdiyi ümumi enerjinin hansı hissəsinin faydalı işə sərf olduğunu göstərir. Ay, başa düşdünüzmü? Bəli. Qızdırıcının verdiyi ümumi enerjinin, qızdırıcıdan enerji alırıq. Onun nə qədər hissəsinin faydalı işə sərf olduğunu deyirlər. Bunun adı oldu faydalı iş əmsalı. De görüm İsmail. Mənim qızdırıcım verdiyi ümumi enerjinin onun və enerjinin hansı hissəsinin faydalı işə sərf olunduğunu göstərir. Yəni, mənim bəxtimdir. Yəni, bir şey çay qaynadırıq. Onda enerjinin çoxu, məsələn, yarısı havaya gedir, yarısı da faydalı işə. Yəni, qaza. Ona görə də görürsən ki, çaylıkların altını mən göstərəm. Çaylıklar ona görə bax, mən kendisə bir dənə çaylık göstərəcəm. Bak, şimdi biz elektrikten istifadə edirik. Ama biliyorsunuz uşaq. Bizdə bir tane baba bir çaylıqda qalıbdı, bunu göstər. Bax, fikir verirsən, çaylıkın altına fikir verirsən uşaqlar. Çaylıkın bu hissəsini görürsünüzmü? Çaylıkın alt hissəsini güm-gümür eləyibdir, bax belə. Bax, bu hissəsində belə bir boşluq var. Altında belə bir boşluq var. Fikir verirsiniz. Bax, belə bir. Bunu ona görə eləyibdir ki, bax bu. Fikir verirsiniz. Bu istiliyi, gələn istiliyi kənara qoymasın ki, altında qalsın. Altına bir papaq. Fikir verdiniz mi? Bunu nəyə edirlər uşaq? Yəni, çaynikə daha çox istilik miqdarı sərf olunsun. Faydalı iş əmsalı çox alsın. Bəli. Başa düşdünüz? Faydalı iş əmsalı çox alsın. Ayrı mildən oyunu var, bir dənə armudun başında. Sonra gəldik bizə nə dedi? Mühərrikin gördüyü faydalı işin onun qızdırıcıdan aldığı istilik miqdarına olan nisbəti istilik mühərrikinin faydalı iş əmsalı adlanır. Deməli, biz bayaq danışdıq.
Mühərrikin gördüyü faydalı iş əmsalı. Bunu bildik. Deməli, mühərrikin faydalı gördüyü iş əmsalı AF-in onun qızdırıcıdan aldığı istilik miqdarına, qızdırıcıdan aldığı istilik miqdarı nədir uşaqlar? Q1. Q1. Ay, sol. Olan nisbətinə, nisbəti, yəni böləndə istilik mühərrikinin faydalı iş əmsalı alınır. Bizə lazımdır faydalı iş əmsalını tapaq. Deməli, biri var mühərrikin faydalı gördüyü iş əmsalı. Faydalı iş əmsalı nədir? Qızdırıcının verdiyi ümumi enerjinin hansı hissəsinin faydalı işə sərf olunduğunu göstərir. Başa düşdünüz? Deməli, mühərrikin, söhbət nədən getdi? Özü də orada bölmüşük. Mühərrikin gördüyü faydalı işin onun qızdırıcıdan aldığı istilik miqdarına olan nisbəti faydalı iş əmsalı. Olan nisbəti istilik mühərrikinin faydalı iş əmsalı adlandır. Burada mənə bu sözləri bir izah edeyim. Sözləri yox. Nəyin nəyə nisbəti nə deməkdir? Olan özlərinin adlarını mənə izah edin. Əsmər, sən de, səndən sonra İsmail deyəcək. Vaxt gedir. Mühərrikin gördüyü faydalı işin, yəni mühərrikin Q1-in onun qızdırıcıdan aldığı istilik miqdarı faydalı iş Q1-dir mi? Yox, faydalı iş A-nın, faydalı işin onun qızdırıcıdan aldığı istilik miqdarına nisbəti, yəni Q1-ə olan nisbəti mühərrikin faydalı iş əmsalında bərabərdir. Hansı mühərrikdən gedir söhbət? İstilik mühərrikinin. İstilik mühərrikinin faydalı iş əmsalı adlanır. İsmail, bir dəfə oxuyandan sonra mənə adlarını düzgün de. Mühərrikin gördüyü faydalı iş, yəni A, faydalı işin onun qızdırıcıdan aldığı istilik miqdarına, yəni Q1 olan istilik miqdarı nisbəti mühərrikin faydalı iş əmsalı adlanır. Ay, sağ ol. İndi dev üzümə baxa-baxa deyir, amma deyəndə də denə ki, bunun adını deyirsən, işarəsini deyirsən. Adını deyirsən, işarəsini deyirsən mənə. Mühərrikin gördüyü faydalı iş, yəni A, onun qızdırıcıda aldığı istilik miqdarının, yəni Q1 Q1-ə olan nisbəti işçi cismi İşçi nədir? Dərsi. Nümunədir, mühərrikin adı nədir? Yanma mühərrikin. Ay. İstilik mühərrikinin. Ay, istilik mühərrikinin faydalı iş əmsalı adlanır. Yəni ki, o daxildəki iş görülür, faydalı bir daxildə. Yəni, daxildəki işin o qızdırıcıdan aldığı istilik miqdarına olan nisbəti bu ümumi istilik mühərrikinin faydalı iş əmsalı adlanır. Başa düşdüm? İsmail, mənim sizə öyrətdiyim 20-30%. Oğul yaxşı tələbə özü başa düşür ki, dərsi öz öyrənir, heç kim öyrənmir. Hamı dərsi öz öyrənir. Mənim onlara köməyəm 20-30%. Kim qabağına kitab qoyub oxuysa, o öyrənir. Başqa heç kim öyrənmir. Başa düşdün indi oğlum? Nə deməkdir o? Eta bərabər də A1 bölünsün. Q1 vurulsun 100%. Elə mi? O da aşağıda onun qaydasını yazdı. Cümlədə nə yazdı aşağıda? İstilik mühərrikinin faydalı iş əmsalını artırmaq üçün onun qızdırıcıdan aldığı istilik miqdarını artırmaq, soyuducuya verilən istilik miqdarı isə azaltmaq lazım. Görsən, nə adı? Görsən, çaydanı göstərim. Çaydanın altını elədi, papaq basır. İstilik kənara çıxmaz. Hamısı qalsın içəridə. Sonra bu dərsi başa düşdünüz. Bəli, müəllim. Dərs 3 hissədən ibarət oldu. Birinci, başladıq. Karandaşdan yazdıq. Karandaşdan 3 hissəsini göstərdik. İşin gedişatını göstərdik. Gedişatını göstərəndən sonra da axırda nəyi göstərdik uşaqlar? Mühərrikin faydalı iş əmsalını öyrəndik ki, bu mühərrik faydalı iş əmsalı. Mühərrikin faydalı işini nətəri artırmaq lazımdır. Uşaqlar, bu ümumi, bax, niyə bunu birinci salda Əsmərdə görüm? Tez-tez.
çünki həm istilik mühərrikin faydalı işə əmsalı, həm də digər qurğularda da istifadə olunur. Hamısında bizə faydalı iş lazım. Nə istəyirsən elə faydalı iş axtaraq görək biz burada nə qədər ucuz başa gələcək bu iş bizə. Verdiyimiz bu 100%-in neçə faizini artıra bilər ki, bu faydalı iş əmsalı alınsın. Faydaya geçsin. Bax, söhbət bundan gedir. İsmail, fikrim məndə olsun. Başqa yerdə olmaz. Cavab verə bilmərsən, sonra sıxıntı yaşayacağım. Çünki mən boğazım cırla-cırla demiş keçirəm sizə. Sonra keçdik bunları. Turbinə keçdik. Bayaq mən sizə nə dedim uşaqlar? Dedim biz bu bölümdə 3 dənə hissədən danışacaq. Buxar turbindən danışacaq. Daxili yanmalar hərəkindən danışacaq. Bir də danışacaq reaktiv mühərrikdən. Mən buxar turbindən nələri elədik uşaq? Fikir verirsiniz buxar turbini. Əsməl, oxu. Mən boğazım ağrıyır. Ben de İsmail oxuyum. İstehsal və texnikaya tətbiq olunan ilk istilik mühərriki buxar turbinidir. Qulaq, İsmail. İsmail, onu oxuduğunu sən izah edəcəksən. O oxusun, sən də izah et. Keç. Aha. Buxar turbini su buxarının daxili enerjisini mexaniki enerjiyə çevirən istilik mühərrikidir. İsmail, bu nə deməkdir? Ben izah. Yəni su buxarı. Şava bax. Enerji mühərrikidir. Aha. Yəni mən daha Bir dəfə bundan istifadə edirlər. Buxar turbini. Sonra nə deyir bundan sonra? Buxar turbinin tərifini. Nə deməkdir o? Ay İsmail, deyir dana ki, daha səndən gözləyir. Aşağıdakı mən buxar tərifi su buxarının daxili enerji. Ay sağ ol. Burada deməli mənbə su buxarıdır. Tamam, geçdik. Daxili enerjisi mexaniki enerji çevirdi. Sonra Əsmər oxu, İsmail izah verir. Ən sadə buxar turbini valdan, vala qeydirilən diskdən, diskin çəmbərinə bərkidilən pərlərdən və sopla adlanan spordan ibarətdir. Hissələr mənə deyə görüm İsmail, tez-tez bu hissələr nədir? Bunlar disklər. Ay bala, başdan deyik, qol qılçasını yemə. Birinci nədir? Sonra? Yəni vala qeydirilən disklər. Yəni vala taxılır. Sonra diskin çəmbərindəki bərkidilən pərdələrdən və sonra saplodan. Adlanan bordan. Keç görüm ay. Keç. Val və pərləri olan disk birlikdə buxar turbininin rotoru adlanır və o xüsusi korpusda yerləşdirilir. Aha. Bax sana. İsmail, ondan sonra sən də görüm nə deyir o? Val və pərləri, yəni val və pərləri onların Aha. Sonra korpusda yerləşdirilir. Aha. Yəni mən bu valdan pərləri korpusda Tamam. Əsmər oxu izah verəcək İsmail. Sadə görünməsinə baxmayaraq buxar turbini mürəkkəb quruluşlu istilik maşınıdır. Onun iş prinsipi sistematik olaraq şəkildə göstərilmişdir. Oxu. Qızdırıcıdan verilən istilik miqdarı buxar qazandakı suyu qaynadır. Oxu, onu ardından oxu. Aha. Yaranan buxar borudan keçərək buxar qızdırıcısında bir daha qızdırılaraq təzyiqi 3 vurulsun 10^7 paskala, temperatur isə 500 dərəcə Selsiyə çatdırılır. Aha, sonra oxu. Buxar soplaya daxil olaraq sürətlənir. Buxarın daxili enerjisi istiqamətlənmiş buxar şırnağının kinetik enerjisinə çevrilir. Sopladan çıxan... Dayan. Bax, verdim iş prinsipini ağırız. Altından yandırdılar, suyu qızdırdılar. Su getdi, bir də qayıtdı. Buxar oldu, buxar bir də təkrar qızdırıcıdan keçdi. Burada nə oldu? Qızdırıcılar təqribən 3^10^7 paskala yaxın qaldırıldı. Təzyiq temperaturda 500 dərəcəyə qaldırıldı. Ondan sonra gəldi nə vardı? Yüksək təzyiqlə vurdu pərdələr. Burada nə vardı? Buxarın daxili enerjisi istiqamətlənmiş buxar şırnağının kinetik enerjisinə çevrildi. Altını xətt.
Buharın daxili enerjisi karandaşdan altdan xətt. İstiqamətlənmiş buxar çırnağının kinetik enerjisine çevrilir. Yani istiqamətlənmiş o deməkdir ki, bax görürsən ağzını pərilədir ki, o vurup o pəri hərəkət elətdirən kimi o val ağzını bir-birinə keçirəcək. Daxili enerji kinetik enerjiye çevrilir. Keç sonra dalmaq. Soplodan çıxan böyük kinetik enerjiyə malik buxar çırnağı turbinin pərlərinə təsir etməklə öz enerjisinin bir hissəsini ona verir və diski böyük sürətlə fırladır. Ay sağ. Gördüğünüzde ki hemen o sopadan çıkan büyük kinetik enerjiye malik buxar çırnağı turbinin pərlərinə təsir etməklə öz enerjisinin bir hissəsini ona vurur. Biz böyük sürətlə İsmail, mən oxuduqca istiqamətçi ilə mən orada izlə. Sürətlə fırlandı. Yarımçıq kəsir səndən soruşacağım, sən oxuyacaq. Deməli fırlandı. Sonra nə oldu? Diskin bağlı elektrik mühərrikinin oxu atasına Diskin bağlı elektrik mühərrikinin rotorunun oxuna birləşdiyindən onu fırladır. İsmail, dalını sən oxu. Onu bir şeylə. Onun oxuna birləşdiyindən ox fırladır. Sonra nə olur? İşlənmiş buhar kondensator adlanır. Soydulara suya çevrilir və nasoslar yenidən qazlanır. Baktın mı? Ayşe gördün. Geldi buradan təzədən soğuduldu. Buradan da qayıtdı gene su devrildi. Bak burada uşaqlar su buxar uşaqlar su turbinindən benzində kerosindəki fərq nədədir? Deyin görün uşaqlar. Əsas fərq nədir? Benzinin işlənəndən sonra qayıdıb o görürsünüz ki maşında təzədən benzin olar, qayıdıb onu bir də işlədərsiniz. Görürsünüz mü? Yəni su buxarını yenidən işlətmək olur, ancaq yanacaq, yanır. Yanacaq da mümkün deyil. Qazlara çevrildi, yandı, çıxdı, getdi tullarda. Başa düşdünüz mü uşaqlar? Bəzi məsələlər var ki, onlara təzədən fikir verməlisiniz. Bilmirəm, bu xanım nəsə yazdı, çox üzrə hesab elə, oxuya bilmirəm. Çünki film dərsləri. Çox üzrə hesab elə, oxuya bilmirəm. Üçün dalını görüm nə yazır? Müasir buxar turbinlərinin rotor bir deyil, onlarca diskdən ibarətdir. Ay, Hər diskin yaxınlığında bir neçə soplu yerləşdirilir. Soplulardan çıxan buxar bu pərlərə təsir etməklə diski 50 mənfi 1 saniyə tezliklə 3400 dəqiqə fırlanmağa məcbur edir. Görürsün nə qədər yüksək dərəcədə fırlanır. Sadəcə burada artıq pərlərin sayını artırırlar ki, faydalı şəmsalını artırsınlar. Gördünüz? Və buhar da istifadə olunur. Bunlar yerini dedi. Bəli. Axıncı oxu. Buxar turbini müasir istilik və atom elektrik stansiyalarında əvəzolunmaz istilik mühərrikidir. Buxar turbinin faydalı iş əmsalı 40%'dir. 40%'dir, görürsünüz. Nə qədər bunu artırsalar da 40% gəlir. O hamısını istifadə edebilir. Sen bağla, İsmail sen oku daxili yanma mühərrikinə başlayaq. Dərsin izahını əsmə verirsin. Başda görək nədir daxili yanma mühərriki? Uzaq yolumuzu yaxınlaşdıran, ağır yükümüzü daşıyan avtomobillərin demək olar hamısı hərəkətə gətirən daxili yanma mühərriki. Aha. Keç. Bunlar vacib izahından çıxır. Bunlar mühərrikin özünün daxilində yandığı mühərrikidir. Daxili yanma mühərriki. Aha. Yəni deyək ki, daxili yanma mühərriki birbaşa mühərrikin özünün içərisində baş verir. Yəni kənar təsir olmur. Ay, sağ ol. Görürsən, birbaşa özündə baş verir. Görürsən, o ayrıca bir yerdə yanırdı, oradan gəlirdi, buradan pəriydi, orayaydı, oraya gelir. Burada hamısı qapalı bir yerdə içərdə. Bu adamları oxuyarsınız. Burada 2 dənə növü var. Biri karbüratorlu mühərrik, ikinci dizel mühərrikidir. Karbürator, indi başda buradan oxu, karbüratorlu mühərriki oxu görüm İsmail nə deyir? Aşağıdakı hissələrdən ibarətdir. Aha. Yəni qarışdırma mühərriki bir silindirdə
Bu niye belə səslərin belə gəlir? Küləklə mi bu əlaqədar? Bu nə ilə əlaqədar? Karbürator mühərrik. Ha? Karbürator mühərrik, yəni deyək ki, mühərrikdə yanacaq qarışım mühərrikdən kənarda yerləşən karbürator adlanan xüsusi qurğuda hazırlanır və oradan mühərrikin silindrə daxil olur. Yəni karbürator mühərrik ondan kənarda yerləşən karbürator mühərrikdə yanacaq qarışığı ondan kənarda yerləşən karbürator adlanan xüsusi qurğuda hazırlanır. Bu da oradan mühərrikdən silindrə daxil olunur yanacaq qarışığı. Karbürator adlanan ayrı qurğuda hazırlanır. Sonra da nə edir? Yanacaq qarışığı birbaşa mühərrikin özündə. Amma şeydə dizeldə. Dizeldə mühərrikin içində. Mühərrikin özündə hazırlanır. Bunun ikisinin fərqi buradadır. Bilirsən daxili ondan sonrakini oxu görək. Daxili vaxtda bir oxuyum. Mən dizel mühərrik. Oxu. Bu mühərrikdə 4 taxılıdır. Lakin o karbürator mühərrikdən onun fərqlənir ki, birinci taxtı silindrə yanacaq qarışığı deyil, təmiz hava sorulur. Birinci karbüratordan danışırıq. Karbürator daxil olma mühərrikindən danışırıq. Aşağıdakı hissələrdən ibarətdir. Yoxsa yuxarıkini oxuyursan? Aynen, o dizeldə oxuyur, ancaq 97-dəkini oxuyur müəllim. 97-dən oxuyur. 97-ni oxuyur. Daxili yanma mühərrikinin quruluş və iş hissəsini oxu. Karbüratoru daxili yanma mühərriki. Oxu ona. Aşağıdakı hissələrdən ibarətdir. Yanacaq qarışığı mühərrikin yəni bir silindirdə yanır. İkincidə nə olur? Silindirdəki porşeni 3 sürücü qoluna birləşdirilmişdir. Şəkildəki sonra? Porşenin irəliləmə hərəkəti sürücü qoluna geydirilən 4 sağ qolu vasitəsilə 5 dirsəkli vala fırlanma hərəkəti verir. Bunun şəkildə göstər. Sonra? Vala metaldan hazırlanmış nazimsaq bərkidilir. Porşen yuxarı hərəkət etdikcə o silindrdə qapağı çatmır. Ona görə də silindrin qapağı ilə porşen arasında həmişə boş fəza, altı yanma olur. Silindr qapağı 7 və 8 qapaların ilə təchiz edilmiş 2 kanalla əlaqələndirilmişdir. Bəli, sonra? Şəkilə bax, şəkilə. Yetişatı görürsən, bax, klapanların yerini göstərdi. Arada bax, bu klapanın tam gəlib bu dibə oturmamağını göstərdi. Val göstərdi, vala birləşdiyini göstərdi. O prinsipi danışır. İndi keç o birisinə. Klapalara müəyyən edilən iş ardıcıllığına uyğun olaraq avtomobil açılır. Avtomatik açılır. Daxili olmaq klapalarından silindrə yanacaq qarışığı daxil olur. Daxil oldu. Bəli, burada gəldi. Klapan silindrə yanacaq qarışığı daxil oldu. 7 açıldı, daxil oldu. Sonra nə oldu? Sonra klapanın isə yanacaq yanma tullantısı xaric edilir. Arkadaş, klapanlar müəyyən edilən iş ardıcılığına uyğun olaraq avtomatik açılır. Açıldı. Daxil olma klapandan sürətlə yanacaq qarışığa daxil. Elə danışırsınız ki, qol qanadını yeyirsiniz. Nə olar? Bir ağzınızdan enerji tökürsünüz. Elə bir siz güclə döyül storun qırağında otuzdururlar. Sonra daxil olma klapanlarından silindrə yanacaq qarışığı daxil olur. Gəldi bunun içinə yanacaq daxil oldu. Xaric etmə klapanı isə yanacağın yanma tullantısını xaric edir. Tullantısı xaric edir. Bunun işbirliyi ondan ibarətdir. Yəni bu 8 ilə bunu yanacaqdan sonra alınanları tullanır. Silindrin qapağında klapanlardan başqa 9 alışma da var. Bax, 9. Burada alışma şamı da var. Alışma şamının yaratdığı elektrik qığılcımı yanacaq qarışığında alovlandırır. Oxu görüm Əsmər oxu. Bunu yandırdı. Sonra nə oldu? Daxili yanma mühərrikində porşenin yuxarı və ya aşağı hər bir gediş takı adlanır. Mühərrikin bir tam iş dövr 4 takda baş verir.
Bu səbəbdən belə mühərrik dördtaklı mühərrik adlanır. Deməli bir iş bir takta baş verir. Başda birinci takta nə olur? Forma taktı. Porşen aşağı hərəkət edir. Silindirdə seyrəlmə yaranır. Aha. 7 klapanı açılır və yanacaq qarışığı silindirə sorulur. Aha. Sorma taktının sonunda 7 klapanı bağlanır, 8 klapan da bağlanır. Hər ikisi bağlandı. 7 açıldı. Benzin gəldi, töküldü. Oraya bütün ikisi klapanlar bağlandı. Sonra nə proses verir? Bax ikinciyə başlayır. Sıxılma taktı. Porşen yuxarı hərəkət edərək yanacaq qarışığını sıxır. Sıxılma zamanı yanacaq kəskin qızır. Sıxılma taktının sonunda porşen yuxarı vəziyyətə çatmağa az qalmış, şamın yaratdığı elektrik qığılcımı yanacaq qarışığını alışdırır. Ay sağ ol. Bu deməli bu ikinci takta nə başlayır? Porşen yuxarı hərəkət edərək yanacaq qarışığını sıxır. Sıxılma zamanı yanacaq kəskin qızır. Burada sıxanda getdi. Orada klapanlar bağlı, hər yer qabağı bağlıdır. Məhdud bir yerdə də bunu sıxırlar. Anda burada möhkəm dərəcədə qızır. Silindirə kəskin qızır. Sıxılma taktının sonunda bu dərsdən uşaqlar, bu dərsdə hava çox güzel. Dərsimiz qarışıqdır. Sabah vaxt təyin ilə qalanı sabah olacaq. Deməli, sıxılma taktının sonunda porşen yuxarı vəziyyətdə çatmağa az qalmış, şamın yaratdığı elektrik qığılcımı yanacağın qarşısını alışdırır. Sən oxu İsmail. Sən oxu. Üçüncü takt oxu. Üçüncü takt iş görmə. Alışma nəticəsində yanacaq qarışığından ayrılan qazlar porşenə böyük qüvvə ilə təsir edərək onu aşağı itələyir. Dayan. Deyir, alışdı. Alışandan sonra nə hadisə baş verdi? Əsməsi, bağlıdır. Alışma nəticəsində yanacaq qarışığından ayrılan qazlar porşenə, deməli yanan kimi orada qaz yaranır. Qaz yaranan da fikir verir o şəkilə. Üçüncü iş görməyə bax. Gördün mü orada? Sen orada qırmızı içəridəki ox işarələrini görürsünüzmü? Onlar o porşeni sürətlə aşağı itələdi. Vəziyyətə çatda qüvvətlə təsir edərək onu aşağı itələyir. Nəticədə bir şəkli vala bərkidilən nizamçaq böyük sürətlə fırlanma hərəkət edir. Başlayır orada fırlanma hərəkəti yaratmağa, nizamçaq. Nizamçaq ətaləti nəticəsində fırlanmada davam edərək porşenin sonraki taktiki hərəkətini təyin edir. O da belə möhkəm bərkidilmir. Eşidirsən? Belə yumuşaq boş bərkidilibdir. Ona aşağı vuranda oradaki yoxdur, aşağıdakı val. Ətalət nəticəsində fırlanmada davam edərək porşenin sonraki taktiki başlayır o özü boşluq onu möhkəm vurduğu üçün o başlayır yerində fırlanmağa. Başa düşdün? Yəni fırlanma hərəkəti davam edir. Dördüncü taktda nə olur? Xarici etmə taktı. Bax bu hərəkət yanandan sonra 8-ci klapan açıldı. 8-dən sonra məhsullar silindiri atmosferə xaric olur. Taktın sonunda 8-ci klapan bağlanır və yenidən hərəkət davam edir. Uşaqlar, siz bu dərsi mənə 1, 2, 3, 4 taktı ardıcılığından danışacaqsınız. 4 dənə taktda nə proseslər gedir danışacaqsınız. Sonra gəldik, burada danışdıq nədən? Beləliklə, daxili yanma mühərrikində qızdırıcı yanacaq məhsulu benzin və ya dizel, işçi cisim yanacaq hava qarışığı alınmasından alınan məhsullar istidən genişlənərək mexaniki iş görür. Bu da atmosfer. Deməli, burada iş prinsipi necə getdi uşaqlar? Bax, fikir verin. Bu bizdə işin gedişatını, hissələrini danışdı. Dərs nədən ibarət oldu? Daxili yanma mühərrikinin bizə izahını verdi ki, daxili yanma mühərriki nədir? Niyə buna daxili yanma mühərriki deyildi? Yanma prosesi daxilin içində gedir. Birbaşa hamısının içində getdi. İki yerə böldü. Bunu karbüratorlu daxili yanma mühərrikinə, bir də ki, dizelli yanma mühərrikinə böldü. Ondan sonra bunların haqqında ayrı-ayrılıqda danışdı ki, bunlar nədir? Karbürator daxili mühərrikinin hissələrini bizə dedi. Bir hissələrini deyəndən sonra iş prinsipinin haqqında danışdı ki, iş necə gedir. Və sonra da indi artıq bizə burada bunun hissələrini danışdı. Uşaqlar, bunun yazın uşaqlar. Bir dənə açını göstərəcəm sizə nədir? Buraya yazın hissələri.
Kitaba müəllim. Daxil mühərrikin hissələridir də. Bu daxil yanma mühərrikinin hissələrini yazırsınız. Yazdınız? Burada yazın işin gedişatı. Taxtlar var. Buna deyirsin işin gedişatı. Həmişə dərsin skeletini qurun. Sonra gəldik burada nə yazır? Bax sonra həmin fikir verdinizmi? Bizdəki dərsin başlanğıcında şeylər vardı, istilik mühərrikləri vardı. Oradakı bizə gene başta ümumi hissələrini bölmüşdü bizə. Bu hissələri buraya yazın mühərrikin hissələri uşaqlar. Buraya mühərrikin hissələri yazın. Bu başdakı mühərrikin hissələridir. Amma burada işin hissələr şeydir. İşin hissələridir bu. Ondan olan fərqli. Burada yazırsınız ki daxili daxili yanma y-mı mühərrikinin hissələri, iş hissələri. Bu beləliklə daxili yanma mühərrikinin qızdırıcı oldu nə? Benzin və dizel. İşçi cisimli oldu. Yanacaqla hava qarışdırılan alınan məhsul. Bax burada yanacaqla hava qarışdırılan alınan məhsul uşaqlar budur bax 2-dir. Bu da onu bax bilirsiniz yananda belə bir məhsul alır. O qaz onu vali təlir. Söhbət bax həmən ondan gedir. Və genişlənərək mexaniki iş görür. Axırda da soyuducu havaya. Bu bizim bunu böldü. Bunu soruşacağım. Hamısı suallardır soruşacağım. Sonra avtomobillərdə əsasən görürsən 4 silindr oxu sən oxu ilə. İsmail. Avtomobillərdə oxu. Mən o dizel. Dizellərdən yuxarıcı. Avtomobillərdə əsasən 4 silindrli daxili yanma mühərrikindən istifadə edilir. Bu silindrlərin hər birində Porsche verir. Böyük güc malik 8 və 12 silindrli avtomobil mühərrikində mövcuddur. Aysa, bax bunun üçün təzə axırıncı avtomobillərdəki artıq bu sistemi bizə göstərir ki, bu sıxıbı faydalı iş əmsal olması üçün bu qədər artımlar edilir. Bu içində sistemdə dəyişikliklər edilir. Buna dizel mühərrikində dizel mühərrikini tez oxu görmək İsmail. Qızın səsi küləklidir. Dizel mühərrikini oxu. Aydın oxu. Bu mühərriki də 4 haqlıdır. Lakin mühərrikdən onu fərqlənir. Fərqlənir ki, birinci taxtda silindrə yanacağın qarışığı deyil, təmiz hava sorulur. Fərqi nədir? Bax, onu sizə soruşacağım. Geç sonra. Bax, burada hava sorulur. Sonra. Sıxılma. Taxtda hava sıxılaraq təzyiqi 15-20 dəfə artırır. Temperatur isə 500-600 dərəcə qədər yüksəlir. Bu taxtın sonunda silindrə xüsusi nasosla dizel yanacağı püskürülür. Deməli, əvvəlcə havanın təzyiqini artırdı ayrılıqda. Təzyiqini artırdı, temperaturunu artırdı. Ondan sonra da bunun içinə nə elədi? Xüsusi nasosla dizeli püskürdü. Sonra? Belə sıxılan və yüksək dərəcəyə qədər qızmış havaya qızmış havaya püskürülən yanacaq dərhal alışır. Alışdı. Sonra nə oldu? Alışma nəticəsində ayrılan qazlar silindrdə 6-7 müpa təzyiq yarar. Megapiksel. Megapiksel. Təzyiq və temperatur 2000 dərəcəyə qədər yüksəlir. Sonra nə oldu? Genişlənən qaz Porsche'ni böyük qüvvə ilə təsir edərək onu aşağı itələyir. İşçi taxtı verir. Taxtın sonunda Porsche'nin altında təzyiq və temperatur yenidən azalır. Həm iki qaydadır. Uyğun olaraq 0.5 megapiksel və ya 700-900 dərəcə 4-cü taxtda xaric etmə klapa açılır və Porsche'ni yuxarı qaldırmaqla işlənmiş qazlar atmosferi xaric edilir. Eyni qaydadır. Sadəcə bunda əvvəlcə hava ayrı qızdırıldı. O dizel deşinə püskürüldü. Amma orada qarışıq gəlir. Bir başqa qarışıq olur. Tamam. Bunu bildiniz.
Bunun dizelin faydalı iş əmsalı nədir? Mən də görüm. Nədir burada? İzah ver. Mənim Üstünlüklərini deyir. Deyil. dizelim bu 4 taklıdır. Aha. Sonra. Karburatör mühərrikdən onu fərqlənir ki, birinci takda silindr yanacaq qarışığı deyil. Təmiz hava sorusu. Bunları bildim, izah elədim. Axırda üstünlüklərini deyir. Mənə üstünlüklərini deyir. Axırda oxu. Bilmem. 2000 Səndə dərəcədə səs eşidilmir, ona görə deyə bilmirəm. Bütün səs bir kəlmə sözünü eşidilmir. Külək var sizdə, yanına versə bilmirəm. Görüm, gözləyirsə bax sən şeylərsən, yüksəlsin. Tez oxum İsmail. 4-cü takda xaric etmə mikrofonu. Dizel mühərriki faydalı iş əmsalı daha yüksəldilir. O daha az yanacaq sərf edir. Yüksəltin, başına dönüm. Özü yüksəltdi. Oxu. Mühərrikdə daha ucuz yanacaqda dizel yanacağı istifadə olunur. Birinci, ucuzdur yanacaq. İkinci, az yanacaq sərf olunur. Birincidir, ikinci də ucuzdur. O. Sonra. Bu mühərrikdə daha ucuz istifadə olunur. Daha böyük dartı gücü yaratma imkanı malikdir. Daha böyük dartı gücü alır. 3. Sonra. Ona görə də nə deyirlər? Belə üstünlüklərə görə takdan traktorlar, telepoz və ya teplaxodlar daha ağır yük avtomobillərdə, avtobusları, bəzi minik avtomobillərdə dizel mühərriki istifadə edilir. İşte, bunu da başa düşdük. Uşaqlar, başa düşdüyünüzlə dərs. Onsuz dərsi izah eləmişəm, bu bizim təkrarımız. Keçirik reaktiv mühərriklər. Üçüncüyə reaktiv mühərriklərə keçirik. Reaktiv mühərrik, İsmail, diqqətlə dərsə baxırsan, hündürdən intonasiya ilə oxu. Apardığımız araşdırmada müşahidə etdiniz ki, qarşılıqlı təsirdə olan iki cismi bir-birinə itələnərək əks istiqamətdə hərəkət edir. Şəkil B-də. Bunu gördük. Deməli, buna nə dedi? Oxu. Əcdə bir hissə ayrılaraq hərəkət etdiyi zaman cismin özünün əks istiqamətdə hərəkət alması reaktiv hərəkətdir. İsmail, deyirəm, diqqətlə oxu. Fikrin hərflərdə olsun. Mən redaktiv hərəkət oxudum. Redaktivdirmi? Bəli. Oxu bir hərflər. Reaktiv. Oxuyun, çəkinsin. Başqa dönərəm sən. Diqqətlə bax. İndi oxu. Bir dənə, o tərfi bir də oxu. Apardığımız araşdırmada müşahidə etdiniz ki, O lazım deyil, başını bırax. Deyir, cisimdən bir hissə ayrılaraq hərəkət elədiyi zaman. Başa düşdün mü? Bax, burada Porsche'ni gördün mü? Porsche cisimdən ayrılaraq hərəkət edir. Cisimdən bir hissə ayrılaraq hərəkət etdiyi zaman cismin özünün əks istiqaməti hərəkət alması reaktiv hərəkət adlanır. Cismin özündən bir hissə ayrılaraq hərəkət etməsi zaman cismin özünün əks tərəfə hərəkət etməsi reaktiv hərəkət adlanır. Bax, bunu bilirsiniz, başa salmışam. Onu mənə sağlam şəkildə qolunu qıçasını yemədən tərifi düzgün deyəcəksiniz. Bu 7. Sonra İsmail oxu tez-tez. Amma diqqətlə. Cisimlərə reaktiv hərəkət verən müasir istilik mühərriki reaktiv mühərrikdir. Deməli biz bugün reaktiv mühərrikindən danışacağıq. Başda görə reaktiv mühərriki nədir? Yanacağın daxili enerjisi qaz şırnağının kinetik enerjisilə çevrilən və qaz şırnağının reaksiya qüvvəsinə bərabər dartı qüvvəsi yaradan istilik mühərrikinin reaktiv mühərrikidir. Qulaq, uşaqlar, biz əvvəlcə nədən danışdıq? Qulaq, yox, su buxarından danışdıq. Su buxarından aldığı o enerjini. İkincisindən danışdıq, dizeldən, benzindən aldıq. Burada artıq qazdan söhbət gedir. Başa düşdünüz? Deməli, yanacağın daxili enerjisinin qaz şırnağının kinetik enerjisinə çevirən, yəni yanacağın daxili enerjisi qazdır. Yanacağın daxili enerjisi qaz şırnağının kinetik enerjiyə çevirən və
qaz şırnağının reaksiya qüvvəsinə bərabər dartı qüvvəsi yaradan istilik mühərriki reaktiv mühərrikdir. Deməli, burada söhbət nədən getdi? Xəttliyin, karandaşla xəttliyin. Yanacağın daxili enerjisini qaz şırnağının, yəni söhbət qaz şırnağından, yanacağın daxili enerjisini qaz şırnağının kinetik enerjiyə çevirən, şırnağının kinetik enerjiyə çevirən qaz şırnağının reaksiya qüvvəsinə bərabər, həmin o reaksiya gedən qüvvəyə bərabər dartı qüvvəsi yaradan istilik mühərriki reaktiv mühərrikdir. Bunu başa düşəcək qaydada mənə, sən bunu izah ver görün, bu tərif nə deməkdir? Yanacağın daxili enerjisini qaz şırnağının kinetik enerjisinə çevirən. Sonra və qaz şırnağının reaksiya qüvvəsinə bərabər dartı qüvvəsi yaradan istilik mühərriki reaktiv mühərrikdir. Yəni yanacağın daxili enerjisini qaz şırnağının kinetik enerjisinə çevirən. Yəni daxili enerji qaz şırnağının kinetik enerjisinə çevirir. Qaz şırnağının reaksiya qüvvəsinə bərabər dartı qüvvəsi yaradan istilik mühərriki reaktiv mühərrikdir. Reaktiv mühərrik, Yəni qaz şırnağının reaksiya qüvvəsinə bərabər dartı qüvvəsi təsir olunur. Bu dartı qüvvəsi də reaktiv mühərrik adlanır. Reaktiv mühərrik. Orada gedən proseslərdən qaz şırnağının enerjisinə bərabər bir dartı qüvvəsi yaradır. Dartı qüvvəsi. Ona da deyirlər ki, nə? Reaktiv mühərrik. Gördün, burada val yox, çarp yox, bir şey yox. Sadəcə dartı qüvvəsi. Təlir onu qabalar. Burada belə bir şey. Burada yox, vallah çarplar var, amma əsas bu işin içində gedir. Proses bunun içində gedir. Tamam, başlayaq görək. İki növ reaktiv mühərrik mövzusudur. Bunların haqqında danışırıq. Biri. İki növ reaktiv mühərrik mövcuddur. Raket mühərriki və hava mühərriki. Hava reaktiv mühərrik. Raket mühərriki öz işində ətraf mühitdən, məsələn, atmosfer havasından istifadə etməyən reaktiv mühərrikdir. Deməli, bu ətraf mühitin atmosferindən istifadə edir. Məsələn, dizel kimi ətraf mühitin dizel kimi deyil, almır oradan hava. Nə olur? Mühərrikdə yanacaq və oksidləşdirici maddədən istifadə olunur. Deməli, yanacaq və oksidləşdirici maddədən istifadə olunur. Sonra bu maddələr mühərriklə birlikdə daşınır. Mühərrikin yanacaq kamerasına qızdırıcıya nasoslar vasitəsilə yanacaq və oksidləşdirici vurulur. Sonra yanacaq qarşılığının alınmasında kamerada yüksək təzyiq və temperatura malik yanma məhsulları olan qazlar, işsiz cisim yaranır. Qaz şırnağı raketin suplosundan böyük təzyiqlə atmosferə, soyuducuya atılır. Nəticədə atılan qaz kütləsinin reaktiv təsiri yaranır. Raket qaz şırnağının reaksiya qüvvəsinə bərabər böyük dartı qüvvəsi təsir edir. Böyük dartı qüvvəsi yarandı. Deməli, nə proses verdi? Deməli, bu iki maddə yanacaqla oksidləşdirici bunlardan istifadə olundu. Bunlar mühərriklə birlikdə daşınır. Mühərrikin yanma, söhbət nədən gedir? Raket mühərrikindən gedir. Mühərrikin yanma kamerasında nasoslar vasitəsilə yanacaq və oksidləşdirici vurur. Bu kameraya vurdular hər ikisini. Yüksək təzyiq və temperatura malik yanma məhsulları olan qazlar yaranır. Və qaz şırnağı raketin soplasından böyük təzyiqlə atmosferə soyuducuya atılır. Deməli, əks tərəfə də bu çölə atılır. Onun əks tərəfinə də raket hərəkət edir. Fikir uşaqlar, fikir verirsiniz. Qırmızıya fikir verirsiniz. Bu birisi ağ, ox işarəsinə fikir verirsiniz. Bax, bu görürsünüz nə? Yəni, ikisi bir-birini təliyir. Alınan nə? Bunda kosmosal raketlərdə istifadə olunur. Alınan qaz kütləsinin reaktiv təsiri yaranır və raketdə qaz şırnağının reaksiya qüvvəsinə bərabər böyük dartı qüvvəsi alınır. Bu birinci bildik, qarışıq atmosferdən şeydir, yanacaqdır və bunun hesabına da dartı qüvvəsinin alınması. İkinci,
Hava reaktiv mühərrikdir. Yanacağın özü daşıyan oksidaşdırıcı atmosfer havası olan reaktiv mühərrikdir. Bu da yanacağı özü ilə daşıyır. Oksidləşdirici atmosfer havası ilə reaktiv mühərrikdir. Deməli, burada oksidləşdirici isə havadır. Onda yox, onda onun özüydür. Deməli, kompresor yanma kamerasına, qızdırıcı kamerası 200 dərəcə olan sıxılmış hava. Yəni, eyni dizel qaydasındadır. Eyni zamanda yüksək təzyiqlə maye vurulur və yanacağın yanması nəticəsində istilik olan hava gəlir 2000 dərəcəyə qədər qalxdı. 1500 temperatura qədər. İstidən kəskin genişlənən hava digər yanma məhsulları olan qaz sırnağı böyük sürətlə xaric etmə sopasına daxil tərəf axır. Bu zaman turbinlərin pərləri arasından keçdikdə deməli nə olur burada? İstidən kəskin genişlənən hava və digər yanma məhsulları. Hava ilə onun digər yanma məhsullarının qarışığıdır. Olan qaz sırnağı böyük sürətlə xaric etmə sopasına daxil olur. Bu tərəfdə şəkildə görürsünüz. Daxil olan kimi də başlayır buradakı pərləri hərəkət elətdirməyə. Yüksək sürətlə hərəkət olan kimi o turbinlərin fırlanmasına sərf olunur. Nəticədə temperatur 5500 dərəcəyə qədər azalır. Bu cür sərf olunandan sonra, o pərlər hərəkət edəndən sonra temperatur aşağı düşür 5500 dərəcəyə və 2000-ə qədər qalxmışdır. Bunda da turbinin aldığı texniki enerjinin bir hissəsi ilə təyyarə və ya gəmi pərlərinə fırladaraq dartı qüvvəsi yaranır. İşlənmiş hava və yanma məhsulları isə atmosfer təzyiqinə yaxın 500 sürətlə xaric etmə sopasına kənara axır. Uşaqlar, bu da bildiyiniz dərs. Reaktiv mühərriklərdir. Reaktiv mühərriklərin tərifini dedi, sadə misalla göstərdi. Özün tərifində başa düşdünüz. Burada dartı qüvvəsindən gedir birinci. Dartı qüvvəsində də birincidə reaktiv mühərriklərdə göstərildi. Atmosfer havasından istifadə edilməyən mühərriklərdir. Burada oksidləşdiricidən yanacaq qarışdırılır, vurulur. Görürsünüz burada uşaqlar. Həmən burada adını qoyur dartı qüvvəsi. Birincidə. İsmail eşidirsən mi? Birincidə dartı qüvvəsi qoydu. İsmail oradaysan. Aysa. Birinci dartı qüvvəsi yəni bir-birini möhkəmdə itələdi. O şəkildəki kimi fikir verirsiniz. Amma ikincidə bu reaktivdə, ikincidə oksidləşdiricinin yerinə atmosfer havası vurdu və bu havanı yenə dizeldəki kimi eyni qaydada çox yüksək təzyiqlə və yüksək temperaturla olandan sonra yüksək təzyiqlə ora vurdular, kerosin vurdular. Kerosindir uşaqlar, yoxsa nədir vurduqları? Baxın orada. Bunu vurandan sonra da nə hadisə baş verdi orada? Deməli, o da gəlib bu daxil olandan sonra kəskin genişlənən hava və digər yanma məhsulları qaz şırnağını böyük sürətlə xaric etmə sopasına ötürdüyünə görə o aralardan keçir. Aralardan keçən kimi də görürsünüz burada şeydən. Keçən kimi də həmən başlayır oradakı pərləri şeyləri hərəkət elətdirməyə. Görürsünüz burada. Buradakı keçəndə öz daxili enerjisini turbinin fırlanmasına sərf edir. Həmən turbini fırladır. Orada temperatur da yenə soyuducuda 550 dərəcəyə qədər 2000'ə qalxmışdı. 550'yə qədər. Bundan da deyir ki, bundan təyyarələrdə istifadə edirlər, böyük gəmilərdə istifadə edirlər. Haqqında bu qədər. Uşaqlar, yadınızda qaldı dərs. Əsmər, sən bunu səhər şey eləyəcəksən. Təhvil verəcəksən. Dərsimiz neçədədir? İsmail, sən neçədə təhvil verəcəksən dərsi? Mən dərsi, mən bir sabah kim olacaq axı? Mən bir sabah kimyadan şey eləyəcək axı? Sən kimdən təhvil verəcəksən, Əsmər Fiskan? Saat neçəyə? Uşaqlar, vaxt təyin edin. Gəlin belə vaxt təyin edək də. 6'da olan. 6'da, tamam. 6'da sizsiniz. 8'də 7'lərdir. Saat 4'də də ki aşağı sinifləri verəcəm. Tamam uşaqlar. Görüşərik səhər. Bu qədər. Sağ olun müəllim.